dəfə Parisdə olmuşam, duki özümcü də almamışam. Ancaq kitab. Bizim papamızı 37-ci ildə həbs eləyəndə mamam qalmışdı bir savad qadın 5 uşaqla. Bütün bizim deməli biliklərimiz məktəblə bağlı hamısı kitablarla. Böyük qardaşım gedirdi kitabxanada kitab götürürdü. Sonra bir-bir biz o kitabı oxuyurduk. Kitabları mən başladım yığmağa noyabr ayından 1982-ci ildə. Deməli 32 ilə yığmışam 7000-dən bir az çox miniatür kitab 67 ölkədə çap olunub. İndi burada muzeydə 5700-ə yaxın miniatür kitablar yerləşir. Pri sizəniz domovşisi bizim ümummilli liderimiz Qeydər Əliyev 10 oktyabr 93-cü ildə birinci 5 illik prezident seçiləndə onu and içmə mərasimində Respublika sarayında mən iştirak edirdim. Qeydər Əliyev üçün deməli nitqi çox belə dərin məzmunlu nitqi çox xoşuma gəldi. Özümə dedim ki, mən onu miniatür kitabda bıraxacağım. Və o kitabın təqdimatı Axundov kitabxanasında keçiləndə 3 iyun 95-ci ildə. Mən orada 2000 kitab kolleksiyasından düzdüm. Çıxışında dedim ki, Qeydər Əliyev əgər mənə yer versələr ya da bina, mən miniatür kitab muzeyi yaradaram, kitabları da şəhərə bağışlayaram. 5 aydan sonra, bu tədbirdən sonra mən məktub yazdım icra başçısına və mənə 4 aydan da sonra mənə zəng vurdular memarlıq departamentdən ki, Zərfə xanım, bizə tapşırıblar, sizinlə içəri şəhəri gezik, hansı yeri tapsız, o yer olacaq sizinki. Bu yer boş idi. Maraqlı oldu, çünki kitablarının baxın qədimliyinə, tarixinə baxın, məsəl üçün, neçənci illərin kitabı var. We have a very great expression in the impression in the sense that such a museum, it's this collection of mint books, it's very exclusive.